Prezident İlham Əliyev yeni təyin etdiyi Daxili İşlər Nazirinin birinci müavininin kim olacağı ilə bağlı intizarlara bugün son qoyub. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin rəisi polis general-mayoru Seyfullah Əzimov Daxili İşlər Nazirinin birinci müavini vəzifəsinə təyin edilib. Xatırladaq ki, 1970-ci il təvəllüdlü Seyfullah Əzimov da Azərbaycan Polis Akademiyasının yetirməsidir. Əvvəllər Nəsimi rayon 22-ci polis bölməsinin rəisi, Nərmanov rayon polis idarəsinin rəis müavini, Quba rayon polis şöbəsinin rəisi vəzifələrində işləyib. 2014-cü ilin noyabrın 4-də isə o Daxili İşlər Nazirliyinin ən mühüm baş idarələrindən birinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin rəisi vəzifəsini tuturdu.